Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci Sivilizasiya Tərsliyi kitabından səhifə 55-də olan mövzunun tam kvadrat ayırmaqla kvadrat tənliklərinin həlli mövzunun izahını paylaşacağım. Deməli, mövzunu əvvəldə aydınlaşdırmaq üçün əvvəldə gəlin araşdırma bölməsini oxuyaq. Deyir ki, şəkildəki cəbir kartları x kvadratı plus 6x ifadəsinə uyğundur. Yəni, görsün uşaqlar, bir dənə x kvadrat var, 6 dənə də x düz bucaqlısı var. Və biz bu cəbir kartlarından istifadə etməklə nə edirik? Bax, bu şəkildə bir kvadrat yaradırıq. Eyni sayda qoyuram. Bu x kvadratı. Bizim 6 dənə də düz bucağımız var idi də, sahəsi x olan. Bunun 3-ünü qoyuram buradan, eyni sayda qoyuram. 3-ünü də qoyuram x kvadratının aşağısında. Bax, bu şəkildə eyni sayda yerləşdirdim. Bunların hər biri x düz bucağısıdır. Görsünüz, 6 dənə x düz bucağısını eyni sayda olaraq yerləşdirdim. İndi yerdə nə qaldı? Baxın, bunu kvadrata tamamlayıram. Bax, bu şəkildə kvadrata tamamladım. Kvadrata tamamlamaq üçün mən neçə dənə bir sahəsi 1-ə bərabər olan kvadratdan istifadə elədim? Fikir verin, baxın, neçədən oldu? 9-dan oldu. Onda bizim burada yaranmış olan kvadratın, ümumi kvadratdan söhbət gedir, bütöv böyük kvadratdan söhbət gedir. Sahəsi nəyə bərabərdir? Bir dənə x kvadrat var, 6 dənə x düz bucağısı var və 9 dənə də, deməli, bir sahəsi 1-ə bərabər olan kvadratımız var. Deməli, onda burada kvadratam tamamlanmış üçədli hansı ikədinin kvadratı olur? Bizim müxtəsər vurma düsturuna görə x üstə gəl 3-ün kvadratı. Görsünüz, x üstə gəl 3-ün kvadratı bizə x kvadratı üstə gəl 6x üstə gəl 9 ifadəsini verir. Burada indi uşaqlar, bizim ümumiyyətlə üçədlimiz belədir də, x kvadratı üstə gəl b, x üstə gəl c-dir bizim ümumi üçədlimizin düsturu. Burada b ilə, fikir verin, b ilə c arasında hansı əlaqəni gördünüz? B ilə c-nin arasında hansı əlaqəni gördünüz? Bax, burada b 6-dır, b 6-dır, c neçədir? 9-dur. İndi 6 ilə 9 arasında hansı əlaqəni gördünüz? Fikir verin, B-nin yarısı, yəni 6-nın yarısı neçədir? 3-dür. Eləmi? Bizdə də 9 nədir? C nədir? 3-ün kvadratıdır. Deməli, C B-nin yarısının kvadratına bərabər olur. Biz bunu kvadratı, deməli, kvadrata tamamlanmış 3 bucaq yaratmaq istəyiriksə, burada bir üçədli yaratmaq istəyiriksə, onda nə edirik? B-nin yarısının kvadratını əlavə edirik. Görürsünüz, C, bir C əlavə elədik biz burada. Bizim əvvəl, deməli, x kvadratı üstə gəl 6x idi də. Biz bunu kvadrat üçədliyə gətirmək üçün nə edirik? B-nin yarısının kvadratı qədər əlavə elədik. Və bu şəkildə biz onu bir üçədliyə tamamladıq və bu da bir müxtəsər vurma üstünə görə x üstə gəl 3-ün kvadratı alandı. Yəni, tam kvadrata tamamlayırıq da. Bizim mövzumuz odur ki, bizə verilən ifadəni biz tam kvadrata tamamlayaq. İndi gəlin, tam kvadrat ayırma üsuluna baxaq. Öyrəndikdə necə tam kvadrata tamamlamaq olur? İndi tam kvadrat ayırma üsulu buna baxaq. Bizə tutaq ki, x kvadratı üstə gəli bx şəklində bir ikədli verilibdir. Və biz bu ikədliyə bayaq da dediyimiz kimi nə edirəm? B-nin yarısının kvadratını əlavə edərək biz bunu tam kvadrata tamamlamış oluruq. Əgər uşaqlar, mən bu B-nin yarısının kvadratını əlavə eləsəm, bu hansı, deməli, nəyin kvadratı olur müxtəsər vurma düsturuna görə? Bu olur x üstə gəl B-nin yarısının kvadratı. Fikir verin, bunu müxtəsər vurma düsturuna görə açsaq, bu ifadəni almış olacaqsınız. Və bu şəkildə biz onu nə edirik? Tam kvadrata tamamladıq B-nin yarısının kvadratını əlavə etməklə. B
nümunədə gəlin baxaq. Bir dənə nümunə veriblər. Gəlin baxaq. X kvadratı çıx 5, x çıx 6. Bərabərdir 0-a. Əvvəlcə uşaqlar 6-nı keçirdirəm bərabərliyin sağ tərəfinə. Burada çıx 6 idi. Keçəndə sağ tərəf o işarəsini dəyişirdi. Olur üstə gəl 6. Daha sonra x kvadratı çıx 5 x. Mən bura neçəni əlavə eləyirəm ki, bu tam kvadrata gəlsin. Dediyimiz kimi 5-in yarısının kvadratını əlavə elədim. Uşaqlar, əgər biz ümumiyyətlə tənliyidir, tənliyin sol tərəfinə nəsə əlavə ediriksə, mütləq onu sağ tərəfinə də əlavə eləməliyik ki, nə olsun, tənliyimizin qiyməti dəyişməsin. Çünki bunu təkcə mən sol tərəfə əlavə eləsəm, tənliyi artıq başqa bir tənliyi olacaq da. Mən bura özümdən bir ədəd əlavə eləmiş oluram. Mütləq sağ tərəfə də əlavə edirəm ki, bax, bunu işarəsini dəyişib keçirsəm bu tərəfə nə olacaq? Çıx 5 bölü 2-nin kvadratı olacaq elə. 5 bölü 2-nin kvadratından 5 bölü 2-nin kvadratını çıxanda 0. Yenə də x kvadratı çıx 5, x bərabərdir 6. Yəni, əvvəlki tənliyimizi almış oluruq. Heç bir şey dəyişmir. Amma təkcə sol tərəfə əlavə eləsəm, mən tənliyin qiymətini dəyişmiş oluram. Belə, yəni əlavə elədik yalnızca, deməli, sol tərəfə əlavə elədik. İndi baxaq. Bundan sonra nə oldu? Burada bir müxtəsər vurma düsturu yarandı. Hansı? X çıx, yəni tam kvadrat alındı da. Bu da X çıx 5 bölü 2-nin kvadratıdır. Bu şəkildə yazdıq, bərabərdir. Buranı da hesablayıram. Burada görüm nə alınıbdır. 6 üstə gəl. 4-də 25. Aha, sonra x çıx 5 böl 2-nin kvadratı bərabərdir. 6-ın üstünə 4-də 25 gəldi, nə edir? 4-də bu məxrəci 1-dir, sürətdə 24, 24-ün üstünə də 25 gəldi, 49. İndi uşaqlar, bəs x çıx 5 böl 2 burada nəyə bərabərdir? Bu kvadratda axı. İndi x çıx 5 böl 2 plus minus. Buradan kök alıram. 4-də 49-dan kök çıxır. 2-də 7. Deməli, onu da nə edirəm? X çıx 5 bölü 2-ni bir dəfə bərabər edirəm müsbət 2-də 7-yə. X çıx 5 bölü 2-ni bir dəfə də bərabər edirəm mənfi 2-də 7-yə. Və hesablayıram. Tənliyin köklərini tapıram. Tənliyin bir kökü olur 2-də 7, üstə gəl 2-də 5. Bu eləyir 2-də 12. O da nəyə bərabərdir? 6-ya. İkinci kök bəs nəyə bərabər olur? Mənfi 2-də 7 üstə gəl. 2-də 5. 2-də 5-i işarəsini dəyişib keçirdirik də sağ tərəfə. Bu da olur 2-də mənfi 2. Bu da nəyə bərabərdir? Mənfi 1-ə. Deməli, tapdıq ki, tənliyin bir kökü 6, ikinci kökü isə mənfi 1-ə bərabərdir. Bax, bu şəkildə. Sonra baxaq, bir ikinci nümunə var, ona baxaq. İkinci nümunədə də görsünüz, verilib x kvadratı üstə gəl 2x çıx 3 bərabərdir 0. Əvvəlcə nə edirik? 3-ü keçirdirəm, işarəsini dəyişib sağ tərəfə. Daha sonra bunu tam kvadrat buradan ayırmaq üçün mən buna neçə əlavə eləməliyəm? 2-nin yarısının kvadratını. 2-nin yarısı neçədir? Elə 1-dir. Yəni 1-in kvadratını, yəni 1 əlavə eləyirəm. Əgər sol tərəfə 1 əlavə elədimsə, sağ tərəfə də 1 əlavə edirəm. Artıq burada 1 yazdım da 2 bölü 2-nin kvadratı yazmadım. Çünki 1 eləyir o. Sonra x kvadratı üstə gəl 2x üstə gəl 1. Bax, bunu belədir də. X kvadratı üstə gəl 2x üstə gəl 1. Bərabərdir 3-ün üstündə 1 gələndə 4. Bu hansı tam kvadratdır? X üstə gəl 1-in kvadratıdır da bu. 4-də bərabərdir. Buradan x üstə gəl 1 nəyə bərabərdir bəs? 4-dən nə çıxır ki? Plus minus 2 olur. Onda x üstə gəl 1-i bərabər edirəm bir dəfə 2-yə. X üstə gəl 1-i bərabər edirəm bir dəfə mənfi 2-yə. X buradan nəyə bərabərdir? 2 çıx 1, 1-ə. Tənliyin bir kökü deməli 1-dir. Tənliyin ikinci kökü də mənfi 2 çıx 1, mənfi 3-ə bərabərdir. Baxın, burada şəkildə də verilibdir. Nə verilib? Bir dənə x kvadratı. Tənliyimiz x kvadratı daxil. Üstə gəl 2x. Bunun 2x-ın 1x-ını bura qoyub, 1x-ını bura yarı-yarı qoyub da tam yarısını. Birin x kvadratından, sağ tərəfindən, birin aşağısından. Və bu qoyduq da, bunu tam kvadrata tamamlamaq üçün görsünüz, nə lazımdır bizə? 1 lazımdır da. Görsünüz, şəkildən də aydın olur ki, bir dənə kvadratı 1-ə bərabər olan kvadrat lazımdır. 1 əlavə eləmiş
oluruq. Yəni bunu burada model qurmaqla da tapmaq olur ki, neçə əlavə eləməliyəm. İndi gəlin öyrənmə tapşırıqlarına başlayaq. Birinci çalışmaya baxaq. Deyir ki, modelləri kvadrata tamamlayın və cəbr kartlarının ümumi sahəsini və kvadratın tərəfinin uzunluğunu göstərən ifadələri yazın. Deməli uşaqlar, gəlin bunu tamamlayaq. Bax, belə tamamlayıram. Buradan çəkirəm, tamamlayıram. Neçə dənə bizə burada sayısı 1-ə bərabər olan kvadrat lazımdır? 4 dənə. Onda, deməli, ümumi sahə nə olur? X kvadratı üstə gəl. 4 dənə görsünüz, x var. 4x üstə gəl. 4 dənə də 1 var. Bilir, 4. Oldu x kvadratı üstə gəl. 4x üstə gəl, 4. Bu da nəyin kvadratıdır? X üstə gəl, 2-nin kvadratıdır. Tərəflər onda nə olur bu kvadratın? Bax, bu x-dir, bura 1-dir, bura da 1-dir də. Ümumi bu tərəf nə oldu? X üstə gəl, 2. Həmçinin uzunluğu da x üstə gəl, 2 oldu. İkinciyə baxaq. İkincidə tamamlayıram, deməli, kvadrata. Bax, bu şəkildə çəkirəm, bunları uzadıram. Aha. Onda, sahəsi nə oldu? Bir dənə x kvadratı var, 8 dənə x var. Görsünüz, 4-ü burada, 4-ü burada, 8 dənə x var. Neçə dənə burada kiçik kvadrat var? 16 dənə. Üstə gəl, 16. Bu da nəyə bərabərdir? X üstə gəl, 4-ün kvadratıdır. Biz bu kvadratın tərəfinə baxsaq, bura X, bunlar da 1-dir. Onda kvadratın tərəfi nə olur? X üstə gəl, 4. Həmçinin kvadratı da burada X üstə gəl, 4. Üçüncüyə də baxsaq, üçüncüdə də, baxın, bir dənə X kvadratı var, 2 dənə X var, bir dənə də 1 var. Olur x kvadratı üstə gəl 2x üstə gəl 1. Bu nəyə bərabərdir? X üstə gəl 1-in kvadratına. Və kvadratın tərəfinə baxsaq, yan tərəfi x, burada 1. Deməli, bu kvadratın tərəfi x üstə gəl 1-dir. Həmçinin kvadratı da burası da x üstə gəl 1-dir. Bu şəkildə verilən kvadratların ümumi sahəsini və tərəfinin uzunluğunu yazmış olduq. Belə uşaqlar, səhifə 55-dəki mövzu izahını və çalışmanın izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.